gördüm varlığım olsa da sənə möhtac barışırdım sən şahzada deyildin amma sənə tac yaraşırdı necə dəyişərmiş məna sözlər yozlanda necə pozularmış ətraf bir nəfər pozlanda hər əsər yazlanda mən də böyüyürdüm qonşum içirdi hər gün anasını döyürdü onda balacaydım anlamardım maldan tozdan sonralar başa düşdüm ki ölüb belə dostdan dedilər müəllim müqəddəsdir mənə öyrətdilər müəllimə hörmətin adı olub rüşvət dedilər ruhunu kirlətdilər onsuz da çirkabdı yazdığım əsərlər verilən suallara cavabdı Lirika qıran latramada o meydə Dönən bədənimi morqa buz kimi qoydular hətta Məni kafir kimi tanıyım, dərimi soydular hətta Dedilər qəlbin qaradır, ətrafı da qaraldır Mənsə yazırdım yoxsulluq, vətənə sevgin azaldır Dedilər aralı dur, dur biraz otayda Qanımda quduzluq var, gəlirəm bozayda Dövrdə dəyişilib artıq burcudur omba geylər Gözəl qız kəlməsi əvəz olunur bomba şeylə Dedilər psixopatsan, yazırsan axmaq kimi İndi yaşamaq üçün olmalısan yaltaq kimi Sapı özümüzdən olan balta kimi Doğra kəs, hədəfdə əks ümidlər gəlir tərs Ömür qəfəs Gəlir duyğulara xoş, əslində boş xəyanəti əks etdirən sevgidir Sadəcə